Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrafil enbiya vel mürselin nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Allahümme allimna ma yenfa'una ve enfa'na bima allamtana ve zidna ilma. Amma ba'd. La ilahe illallah kelimesinin tefsiri kitabının şerhine devam edirik ve geçen derslerde müellif bize bildirdi ki La ilahe illallah kəlməsinin əsl mənası, düzgün mənası məhz uluhiyyət tövhididir. Yəni, Allahdan başqa bütün ibadət olunan varlıqları inkar etmək və yalnız Allaha ibadət etmək. Və sonra bizə bildirdi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Peyğəmbər kimi göndərildiyi vaxt Onunla döyüşən, ona düşmənçilik edən müşriklər də rububiyyət tövhidini qəbul etsələr də uluhiyyət tövhidini inkar edirdilər və La ilahe illallah deməkdən ona görə imtina etmişdilər. Yəni, onlar rububiyyət tövhidini Allahın yaradan, ruzi verən, yaşadan və öldürən, idarə edən, mülk sahibi və s. Feillərini, yəni rububiyyəti qəbul edirdilər, iqrar edirdilər. Lakin, La ilahe illallahı düzgün başa düşdüklərinə görə, əsl ərəb dilləri dəyişməyən ərəb olduqlarına görə, La ilahe illallahın məqsədini başa düşürdülər və La ilahe illallah deyənin bütün Allahdan başqa bütün varlıqların ibadətini, onlara dua etməyi, onlardan kömək istəmək və s. tərk etməli olduqlarını bildiklərinə görə belə bunu deməkdən imtina elədilər və öz batil ilahlarının ibadətində davam elədilər. Və sonra bunu deyəndən sonra müəllif sözünə davam edir və belə deyir. İzə ərəftə hədə, ərəftə mənələ iləhə illallah. Əgər bunu bilsən, yəni bu qabağı deyilənləri, onda La ilahe illallahın mənasını bilərsən. Və əraftə ənə mən nəxxə nəbiyyən əv mələkən, əv nədəbəhu, əv istəğəfə bihi, fəqəd xaracə minəl İsləm. Və bilərsən ki, kim Peyğəmbəri və ya mələyi köməyə çağırarsa və ya ona yalvararsa, ondan çətinliyi vaxtı kömək istəyərsə, onda İslamdan çıxar. وهذا هو الكفر الذي قاتلهم عليه رسول الله صلى الله عليه وسلم və Peyğəmbər sallallahu aleyhi və səlləm buna görə müşriklərlə döyüşmüşdü. Müşriklərin küfrü bu idi. فَاَنْ قَالَ قَائِلٌ مِنَ الْمُشْرِكِينَ və müşriklərdən və ya şirk edənlərdən biri desə ki, نَحْنُ نَعْرِفُ أَنَّ اللَّهَ هُوَ الْخَالِقُ الرَّازِقُ الْمُدَبِّرِ biz bilirik ki, Yaradan, ruzi verən, idarə edən Allahdır. Lakin həuləyi salihunə müqarrabun. Lakin bu salihlər, salih insanlar Allaha yaxınlaşdırılmışdır, Allaha yaxın bəndələrdir. Və nəhnü nəd'uhum və nənzuru ləhum və nədxulu əleyhim və nəstəğithu bihim və nüridu bizəlikəl vəcəhədə və şəfəəə. Və biz onlara dua edirik, onlar üçün nəzir deyirik. Onların yanına girərək onlardan sıxıntı halında, çətinlik halında kömək istəyirik və bununla biz onların hörmətindən istəyirik və onların bizi üçün şəfaət eləməklərini istəyirik. Və illə fənəxnü nəfhəmu ənnə Allahə huvəl xaliqul raziqul müdəbbir. Yoxsa ki, biz də bilirik ki, yaradan, ruzi verən, idarə edən Allahdır. Deyir, əgər, şeyx deyir ki, əgər şirk edən, özünə bəraət qazandırmaq üçün sənə bu sözləri deyərsə, fəqul, de ki, kələmü kəhədə məzhəbu Əbi Cəhlin və əmsəlih. Sənin bu sözün Əbu Cəhlin və onun mislində olanların, yəni müşriklərin məzhəbidir. Sonra Şeyx Fauzan şərhinə davam edir və deyir ki, Əşşeyx yuxatıbul üləmə əvəl əvəm. Şeyx həm alimlərə, həm də avamlara, yəni elmsizlərə müraciət edir. Və mə'nə nəxxahu fil əmmiyyə əyistəncədə bih. Və nəxxa feylinin mənası, əslində bu feyl ədəbi dildə işlənilməyən bir feyldir. Əmmiyyədə, yəni el arasında
olan dildə danışılan, ləhcədə danışılan bir sözdür və onun mənası da ondan kömək istəməkdir. Nəxahu, yəni ondan kömək istəyərsən. Yuqalu limən yənfi ənə dua salihinə şirk və yəqulu l-muradu bihi təvassül bihim iləllah. Deyir ki, salihlərə, salih insanlara dua etmək, dua etməyin şirk olduğunu inkar edənə və deyənə ki, burada məqsəd Allaha təvəssül etməkdir, ona belə deyilir. Yuqalu ləhu, kəlamuka həzə huvə məzhəbu Əbi Cəhlin və Əbi Ləhəbin və əmsəlihim. Sənin bu sözün Əbu Cəhlin, Əbu Ləhəbin və onların mislində olanların sözüdür, məzhəbidir. Ləənəhum yəquluna, لا يخلق ولا يرزق ولا يحيي ولا يدبر إلا الله. Çünki onlar da deyirlər ki, Allahdan başqa heç kəs yaratmır, ruzi vermir, yaşatmır və kövnü idarə etmir. Və nəhnu nəttəxizu hədihi l-əlihə lituqərribənə ilə Allahi zülfə. Biz bu ilahları özümüzə götürmüşük ki, onlar bizi Allaha daha da çox yaxınlaşdırsınlar. Kəmə qalə Allahu ənhum və yəbudunə min dunilləhi mə lə yadurruhum və lə yənfəuhum və yəqulunə həuləi şüfəəunə əndə Allah. Necə ki, Allah Taala onlar barədə buyurur, Yunus surəsi 18-ci ayədə, onlar Allahdan qeyrilərinə, hansı ki onlara nə zərər verə bilir, nə də fayda verir, dua edirlər, ibadət edirlər və deyirlər ki, onlar Allah qatında bizim şəfaətçilərimizdir. Sonra müəllif sözünə davam edərək Şeyx Muhammed buyurur ki, فَإِنَّهُمْ يَدْعُونَ عِيسَى وَعُزَيْرًا وَالْمَلَائِكَةَ وَالْأَوْلِيَ Onlar İsa'ya, Üzeyrə, mələklərə və övliyalara ibadət edirlər, onlara dua edirlər. Yuridun bi zalika kema qala Allahu Taala kema qala Taala vallazina ittakhazu min dunihi awliya ma na'buduhum illa liqarribuna ila Allahi zulfa. Necə ki Allah Taala onlar barədə, onların istəyi barədə deyir, Allahdan başqalarını özlərinə ibadət və dua etməklə dost tutanlar deyirlər ki, biz onlara yalnız bizi Allaha daha da yaxınlaşdırsınlar deyə ibadət edirik. Əz-Zümər surəsi 3-cü ayə. Və qala Taala və yəbudun min dunillahi ma la yadurruhum və la yənfəuhum və yəqulun həulai şüfəəuna indallah. Bayaqki ayə onlar özlərinə nə bir zərər verən, nə də bir fayda verən Allahdan başqa olan kəslərə ibadət edirlər və deyirlər ki, onlar Allah qatında bizim şəfaətçilərimizdir. Sonra şərhdə Şeyx deyir ki, Əl-müşrikuna əl-əvvəluna yuriduna mimmən yəbudunəhum məallahi təvassuta ləhum fəqat. Deyir, əvvəlki müşriklər özlərinin ibadət etdiklərindən yalnız Allaha vasitə olsunlar deyə onlardan tələb eləyirlər. Yəni, onlara yalnız Allahla özləri arasında vasitə olsunlar deyə ibadət edirlər. Lə yəquluna innəhum yəxluquna və yərzuqun. Onlar demirlər ki, həmən o ibadət etdikləri yaradır və ruzu verir. Və innəmə yəqulun innə həuləyi şüfəəu lənə əndə Allah yəquluna innə həzə təzimullah. Onlar yalnız deyirlər ki, bunlar Allah yanında bizim şəfaətçilərimizdir və deyirlər ki, bu, yəni bunların etdikləri əməl Allahı təzim etməkdir, Allahı əzəmətləndirməkdir. Sonra müəllif buyurur ki, فَإِذَا تَأَمَّلْتَ هَذَا تَأَمُّلًا جَيِّدًا Əgər sən buna diqqətlə fikir versən, bu barədə fikirləşsən, وَعَرَفْتَ أَنَّ الْكُفَّارَ يَشْهَدُونَ لِلَّهِ بِتَوْحِيدِ الرُّبُوبِيَّةِ Və bildinsə ki, kafirlər də Allahın rububiyyət tövhidinə şahidlik edirlər. وَهُوَ تَفَرُّدُهُ بِالْخَلْقَ وَالرَّزْقَ وَالتَّدْبِيرِ Və rububiyyət tövhidi də nədir? Allahın yaratmaqda, ruzi verməkdə və idarə etməkdə tək olması. وَهُمْ يَنُخُونَ عِيسَى وَالْمَلَائِكَةَ وَالْأَوْلِيَا Və bununla bərabər onlar İsa'ya, mələklərə, övliyalara dua edirdilər, yəni onlardan kömək istəyirdilər. يَقْصُدُونَ أَنَّهُمْ يُقَرِّبُوهُمْ إِلَى اللَّهِ زُلْفَ
Onların qəsdi isə nəyi qəsd edirdilər bu dua ilə, bu ibadətlə? Allaha daha da yaxınlaşmağı. Yəni, onların ibadət etdiklərinin onları Allaha daha da çox yaxınlaşdırmasını qəsd edirdilər. Və yəşəun ələhum əndə və qəsd edirdilər ki, həmən bu ibadət etdikləri Allah yanında onlara şəfaət etsin. Və ərəftə ənə minə küffəri, xüsusən nəsara minhum, mən yəbudullah əl-leylə və nəhər. Və bilsən ki, kafirlərdən, xüsusən də nəsranilərdən, xristiyanlardan elələri var ki, gecə və gündüz Allaha ibadət edirlər. Və yəzhədu fiddunya və yətəsaddaqu bimə dəxələ aleyhi minhə. Və dünyadan zahiddilər, yəni dünyanı istəmirlər, dünyadan qaçırlar və dünyadan onlara gələndən sədəqə verirlər. Yəni onlara nə gəlirsə maldan, dünyadan onu sədəqə verirlər, başqalarına verirlər. Mütəzilən fi savmaətin əninnəs. Öz ibadət evlərində insanlardan, yəni kənara çəkiliblər, insanlardan qaçıblar. Yəni xristianlardan və başqa kafirlərdən də belələri var. Yəni Allaha ibadət edən və insanlardan və dünyadan qaçan insanlar var. Sonra Şeyx Fauzan şərhində deyir ki, Ar-ruhbanu minən nəsara yətəəbbəduna leylə və nəhara və yəbkun. Deyir ki, nəsranilərin abidləri, rahibləri Allaha gecə və gündüz ibadət edirlər. Yəni, gecə və gündüz ibadət edirlər və ağlayırlar. Və ləkin yəqulun əl-Məsih ibnullah. Əv innəllaha və əl-Məsih ibn Məryəm. Əv səlisü sələsə. Lakin onlar deyirlər ki, Məsih İsa Allahın oğludur. Və ya Allah İsa'dır. İsa, yəni Məsih ibn Məryəmdir. Məryəm oğlu İsa'dır. Və ya deyirlər ki, o Allah üçüncüsüdür. Və hum yəbkuna və yətəəbbədun. Və onlar ağlayırlar və ibadət edirlər. Və la yənfəuhum hədə. Lakin bu onlara fayda vermir. Ləənəhum mə əxlasul ibadətə lilləhi əzzə və cəl. Çünki onlar ibadəti yalnız Allah üçün etməyiblər. Yalnız Allaha ixlaslı etməyiblər, xalis etməyiblər. Fəmisluhum übbədül qubur iliyum. Və şeyx deyir ki, və günümüzdəki qəbirlərə ibadət edənlər də onlar kimidir. Sonra müəllif Şeyx Muhammed deyir: "Və o ma hada kafir aduvullah muhallad fi'n-nar." Deyir bununla bərabər o, yəni kim ki, yəni nəsranilərə deyir, hazırlar ki ibadət edirlər. Bununla bərabər o kafirdir, Allahın düşmənidir və cəhənnəmdə əbədi olaraq qalacaqdır. Bi səbəbi i'tiqadihi fi İsa aw ghayrihi min al-awliya. Və bunun da səbəbi nədir onun kafir olmasının? İsa'da və başqa övliyalarda etiqad etdiyidir. Yəd'uhu, əv yədbəhu ləhu, əv yənzuru ləhu. Ona dua edir, onun üçün qurban kəsir və ya onun üçün, və ya ona nəzir deyir. Təbəyyənə ləkə keyfə sıfətul İslam. Deyir ki, yəni bunların hamısını bilsən, müəllif bayaqdan bir çox şey zikr elədi və indi deyir ki, bunları bilsən, sənə bəyan olar ki, İslamın vəsfi, yəni İslamın şəkli necədir? Təbəyyənə ləkə keyfə sıfətul İslam illəzi dəə iləyhi nəbiyyükə Muhammedin sallallahu aleyhi və səlləm. Sənin Peyğəmbərin Muhammedin sallallahu aleyhi və səlləm dəvət etdiyi İslamın vəsfi, şəkli necədir? Bu sənə bilinər. Və təbəyyənə ləkə ənə kəsirən minən nəsi ənhu bi məzəl. Və sənə bəyan olar ki, insanlardan çox insan bundan qırağdadır. Yəni, Peyğəmbər s.ə.v. dəvət etdiyi İslamdan, yəni həqiqi İslamdan qırağdadır. Və təbəyyənə ləkə mənə qavlihi sallallahu aleyhi və səlləm bədə əl-İslamu qaribən və səyəudu qaribən kəmə bədə. Və sənə Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözü bəyan olar. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, İslam qərib başlayıb və
qərib olaraq da qayıdacaq, necə ki, başlamışdı. Və bu hədisi Əhməd rəvayət eləyib və özü kitabın mühəqqiqi deyir ki, özü zəif olsa da hədis, onu başqa bir hədis ona şahidlik eləyir. O da Əhməd rəvayət eləyib o hədisi də və onunla güclənir. Yəni, demək istəyir ki, Həsən dərəcəsinə qalxır. Və sonra şərhdə Şeyx Fauzan buyurur ki, Əl-İslamu s-sahih qaribun il-yom. Səhih İslam, düzgün İslam bugün qəribdir. Əmməl İslamul muddə'a fəl-müslimun əl-yəvmə yəzidun ələl-milyar. Lakin iddia olunan İslam isə, müsəlmanlar bugün milyarddan da çoxdular. Və ləkinnə l-İslamə s-sahihə qarib. Lakin səhih İslam qaribdir. İz ləu kənə həzəl milyaru İslamuhum s-sahihən, ləm yəqif əməməhum əhədun minəl ələm. Deyir, çünki bu milyard İslamları düzgün olsaydı, onda onların qabağında aləmdən heç kim dura bilməzdi. فَالْيَهُودُ الَّذِينَ هُمْ إِخْوَانُ الْقِرَدَةِ وَالْخَنَازِيرِ الَّذِينَ ضُرِبَتْ عَلَيْهِمُ الذِّلَّةُ وَالْمَسْكَنَةِ Deyir, Yahudilər, hansılar ki, onlar meymunların və donuzların qardaşlardır və hansılara ki, Allah tərəfindən zəlillik və yoxsulluq, zəiflik verilib, الآن هم مسيطرون على بلاد المسلمين. İndi onlar İslam ölkələrinə, müsəlmanların diyarlarına hakim olublar, ələ keçiriblər. والمسلمون الذين كانوا مع النبي صلى الله عليه وسلم في بدر كان عددهم 310 وماذا صنعوا؟ Deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər olan müsəlmanların, Bədr döyüşündə bərabər olan müsəlmanların sayı 310 neçə idi. Bəs onlar neynədilər? Fəs-səhabətü bin nisbəti li əhlil ardı kəmhum? Deyir, dünya əhalisinin nisbətində səhabələr nə qədədi? Və məəhədə hum fətəxül əmsar. Və əsqatu Kisra və Qaysar və bununla bərabər onlar ölkələri fəth elədilər. Kisranı və Qaysəri, hansı ki Kisra Farsların böyüyüdü, Qaysar da Rumların böyüyüdü, onları yıxdılar. Və sədül ələmə kulləhu və bütün aləmə ağalıq elədilər. Ləənnəhum muslimun əl-İsləmə səhih. Çünki onlar səhih İslamı olan müsəlmanlar idi. Mə huva İslamun iddiai? İddia olunan İslam yox. Sonra müəllif deyir ki, Fəllah Allah ya ixvani, yəni Allah Allah ərəblərdə, yəni çəkinin, yəni inzar eləmək üçündür ki, diqqətli olun. Allah Allahla sizi qorxuduram. Ey qardaşlarım, təməssəku bi asli dinikum, dininizin əslindən yapışın. Və əvvəlihi və əxirihi, əvəlindən də, axırından da. Və üssuhu və rəsuhu şəhədətu ən lə iləhə illəllah. Və deyir, dinin əsası və başı lə iləhə illəllah şəhadətidir. Və ərifu mənəhə, onun mənasını bilin. Və əhibbuhə və əhibbu əhləhə, onu sevin və onun əhlini sevin. Və cəluhum ixvanəkum və ləv kənu bəidin. Və onları öz qardaşlarınız edin, hətta uzaq olsalar belə. Vaqfuru bittavağit, tağutlara küfr edin. Və əduhum və əbğduhum, onlara düşmənçilik göstərin və onlara nifrət edin. Və əbğdu mən əhəbbəhum əv cədələ ənhum, onları sevənlərə və onlara görə mübahisə edənlərə nifrət edin. Əvlə mükəffirhum, və ya onları təkfir etməyənlərə nifrət edin. Əv qalə mə əliyyə minhum, və ya o kəslərə ki, onlar deyirlər, mənim onlarda işim yoxdur. Əv qalə mə kəlləfəni illəhu bihim, və ya deyənlərə ki, Allah onlarla məni mükəlləf eləməyib, yəni onlara nifrət edin, düşmənçilik edin. Və burada şeyx bildirir ki,
necə ki, kitabın əvvəlində də deyirdi, yəni tağutlara küfr etmək vacibdir, yəni Allahdan başqa ibadət olunanlara və hansılar ki, o bir ibadətlə razıdırlar və ona dəvət edirlər, ona çağırırlar. Allahdan qeyrisinə ibadət etməyə çağıran, istəyir özü olsun, istəyir başqası olsun, tağutdur və onlara nifrət eləmək, onlardan uzaq durmaq hər bir müsəlmana vacibdir. Və deyir, bunları deyən, yəni deyən ki, mənim onlarla işim yoxdur, Allah məni onlarla mükəlləf eləməyib və s. Bu sözləri deyən, şeyx onlar barədə deyir ki, fəqəd kəzəbə hədə aləllahi və əftara. Bu insan Allaha yalan, Allahın adından yalan danışmış və ona böhtan atmışdır. Fəqəd kəlləfəhullahu tə'alə bihim. Allah onu onlarla mükəlləf eləyib, وَفْتَالَضَ عَلَيْهِ الْكُفْرَ بِهِمْ وَالْبَرَاءَةَ مِنْهُمْ və ona həmən tağutlara küfr eləmək və onlardan uzaq olmağı fərz eləyib. وَلَوْ كَانُوا إِخْوَانَهُمْ وَأَوْلَادَهُمْ hətta onun qardaşları və övladları olsalar belə. فَاللَّهِ اللَّهِ يَا إِخْوَانِي تَمَسَّكُوا بِذَٰلِكَ لَعَلَّكُمْ تَلْقَوْنَ رَبَّكُمْ وَأَنْتُمْ لَا تُشْرِكُونَ بِهِ شَيْئًا deyənə də deyir ki, Allah, Allah, mənim qardaşlarım, bundan yapışın və ümid olunur ki, yapışın ki, Rəbbinizi heç bir şeyi ona şərik qoşmadan onun huzuruna gedəsiniz, onunla görüşəsiniz. Allahümme təvaffənə müslimina və əlhəqnə bis-salihin. Sonra dua eləyərək deyir ki, Allahım, bizi müsəlman olaraq öldür və bizi salihlərə qovuşdur. وَلْنَخْتِمِ الْكَلَامَ بِآيَةٍ ذَكَرَهَا اللّٰهُ تَعَالَى فِي كِتَابِهِ Və şeyx deyir ki, sonda Allahın öz kitabında zikr etdiyi ayəni gətirək. تُبَيِّنُ لَكَ أَنَّ كُفْرَ الْمُشْرِكِينَ مِنْ أَهْلِ زَمَانِنَا أَعْظَمُ مِنْ كُفْرِ الَّذِينَ قَاتَلَهُمْ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمُ Və bu ayədə sənə bildirir ki, sənə bəyan edir ki, zamanımızdaki şirk edənlərin küfrü Peyğəmbər sallallahu aleyhi ve sellemin döyüşdüklərinin küfründən daha böyükdür. Sonra ayəni oxumadan əvvəl şeyxin şərhini oxuyaq, şeyx Fauzanın deyir ki, küfrü əhli zəməninə əzəmu min küfril müşrikin əl-əvvəlin. Deyir ki, zamanımızdakilərin küfrü, əvvəlki müşriklərin küfründən daha böyükdür. Əzəmu min küfri Əbil Cəhlin və Əbi Ləhəb. Əbu Cəhlin və Əbu Ləhəbin küfründən daha böyükdür. Lənnəl müşrikinə ləvvəlinə yüşrikunə firraxai və yuxlusunə fişiddə. Deyir ki, çünki əvvəlki müşriklər yəni, rahatçılıq halında şirk edirdilər, lakin çətinlik halında ixlaslı olurdular. لَأَنَّهُمْ يَعْلَمُونَ أَنَّهُ لَا يُخَلَّصُ مِنَ الشِّدَّةِ إِلَّا اللَّهِ Çünki onlar bilirlər ki, Allahdan başqa çətinlikdən xilas edən yoxdur. أَمَّ مُشْرِكُ زَمَانِنَا فَهُمْ فِي الشِّدَّةِ أَكْثَرُ شِرْكًا مِنْهُمْ فِي الرَّخَى Lakin zamanımızdaki şirk edənlər isə rahatçılıqdan çox, daha çox şiddət halında, çətinlik halında şirk edirlər. İza vaqa'u fi şiddəti yunadun ma'budatihim. Deyir, çətinliyə düşən kimi onlar ibadət etdikləri, yəni ibadət etdiklərini çağırırlar. Kullun yunadi ma'budahu li yukhallisahu min al-gharaq fi al-bahr. Yukhallisahu min kaza. Deyir ki, hərəsi öz ibadət etdiyini çağırır ki, onu dənizdə boğulmaqdan qurtarsın, başqa bir şeydən qurtarsın. Kulləmə zədəl xataru, zədə şirku indəhum. Nə qədər ki, yəni, təhlükə artır, onlarda da şirk o qədər artır. Fəhum əşəddü minəl müşrikinəl əvvəlinə vəl-iyyadu billəh. Deyir ki, və onlar əvvəlki müşriklərdən də pisdilər, sığınacaq Allahadır. Sonra müəllif sözünə davam eləyərək buyurur. Qal Allahu Teala və izə məssəkumu durru fil bəhri dallə mən təd'unə illə iyyəh. Fələmə nəcəkum iləl bərri əradtum və
وَكَانَ الْاِنْسَانُ كَفُورًا. Deyir ki, sizə deyir ki, sizə dənizdə bir çətinlik üz verdiyidə Allahdan başqa ibadət etdikləriniz, dua etdikləriniz yoxa çıxar. Və Allah sizi xilas edib quruya çıxartdıqda isə ondan üz döndərərsiniz. İnsan nankordur. Əl-İsra surəsi 67-ci ayə. Fəqəd zəkər Allahu anil kuffari ennahum izə məssəhumud durru tərəkus sədətə vəl məşayix. Allah Taala kafirlər barədə deyir ki, onlara bir zərər toxunduqda, bir təhlükə üz verdikdə onlar öz seyidlərini və şeyxlərini tərk edərlər. Fələm yəd'u əhədən minhum və onlardan heç birinə dua etməzlər. Və ləm yəstəğithu bihi, o çətinlikdə onlardan kömək istəməzlər. Bəl yuxlisunə lillahi vəhdəhu lə şərikə lək. Əksinə, şəriki olmayan, tək olan Allaha ixlaslı olarlar. Və yəstəğithunə bihi vəhdəh və yalnız ondan kömək istəyərlər. Fə idə cəə ar-raxau əşraku. Lakin rahatlıq gələndə isə, yəni qurtulanda həmən o təhlükədən, onda şirk edərlər. Və əntə təral müşrikinə min əhli zəməninə, lakin sən görürsən ki, zamanımızdakı şirk edənlər, və lə'alə ba'dahum yəddəi ənəhu min əhli ilm, hətta bəziləri ola bilər ki, iddia eləsin ki, elm əhlindəndir. Və fihi zuhdun və iştihadun və ibadə və onda zahidlik, çalışqanlıq və ibadət də ola bilər. İzə məssəhum durru qamə yəstəğitu bi qeyrilləh. Deyir ki, ona bir zərər toxunduqda qalxar və Allahdan başqasından kömək istəyər. Misli məruf, əv Əbdülqadir il-Ceyləni və əcəlli min həulə. Deyir, məruf kimi, Əbdülqadir il-Ceyləni kimi, yəni bunlardan kömək istəyirlər, bunlara dua edirlər. Və həmçinin onlardan daha böyük, daha hürmətli olanlara misli Zeyd ibnül Xattab və Zübeyir. Zeyd ibnül Xattab və Zübeyir kimi. Və əcəlli min həulə misli Rasulillahi sallallahu aleyhi və səlləm. Və onlardan da hürmətli, onlardan da böyük olanlardan kömək istəyirlər Peyğəmbər sallallahu aleyhi və səlləm kimi. Fəllahul müstəən kömək edən yalnız Allahdır. وَأَعْظَمُ مِنْ ذَٰلِكَ وَأَطَمْ أَنَّهُمْ يَسْتَغِيثُونَ بِالطَّوَاغِيْتِ وَالْكَفَرَةِ وَالْمَرَدَةِ Deyir ki, və bundan da böyük, bundan da pis odur ki, onlar tağutlara və kafirlərə pənah aparırlar. Onlardan kömək istəyirlər. Misli Şəmsən və İdris və yuqalu ləhu l-əşqar və Yusuf və əmsəlihim, Allahu subhanahu wa ta'ala ələm. Və o tağutlar ki, kafirlər və misal gətirir ki, Şəmsən kimi, İdris kimi, hansı ki ona əşqarda deyilir, Yusuf kimi və bunların mislində olanlar kimi. Və Allahu ələm, Allah daha yaxşı bilir. Və alhamdülilləhi, əvvələn və axıran, və sallallahu və səlləm alə nəbiyyina Muhammed və alə əlihi və sahbihi əcməin, əmin. Sonra da şeyx sözünü bitirir və bu risalənin sonudur və deyir ki, həmd yalnız Allaha məxsusdur, əvvəldə də, axırda da və Peyğəmbər Muhammədə sallallahu aleyhi və səlləm Allahın salavatı olsun və onun əhlinə, əlinə, yəni onun ailəsinə və onun ardıca gedənlərə və səhabələrinə, bütün səhabələrinə Allahın salavatı olsun. Amin. Və sonra Şeyx Fauzan da şərhdə, çünki fikir versəz, bu mətndə bəzi adlar keçdi, bəzi məsələlər keçdi ki, ona izaha ehtiyac var və Şeyx Fauzan buyurur ki, məruf, yəni ki, yuxarıda fikir versəz mətndə Allahdan başqalarından kömək istəyirlər, istiğasə eləyirlər. Orada misal kimiləri gətirdi, məruf, Əbdülqadir Ceyləni. Sonra dedi ki,
Onlardan da böyük olan Zeyd ibn Xattab, Zübeyir. Sonra onlardan da böyük olan Peyğəmbər sallallahu əleyhi və səlləm. Bunları dedi. Sonra da dedi ki, ən pisi də odur ki, bunlar salih insanlardır, yuxarıdakilər. Lakin salih olmayanlardan da kömək istəyirlər, tağutlardan və onların da adlarını çəkdi Şəmsən, İdris, Yusuf. İndi Şeyx Fovzan bunları gətirir ki, bunlar kimdirlər? Məruf, huva məruf əl-Karxi min əl-əvliyə il-mərufinə fil-Iraq. Məruf deyilən kəs, məruf əl-Karxi idi. O da İraqda tanınmış olan övliyalardandır. Ya'buduhul quburiyyun. Quburilər, qəbrə ibadət edənlər ona ibadət edirlər. Və Abdülqadir el-Ceylani, imamun min əimmətil hənəbilətil qudəmə. Qədim hənbəli alimlərindən, imamlarından bir imamdır. Fə huva imamun cəlil və o böyük imamdır. Və ləkin, ləmmə mə tə'təqadu ənəhu yənfə'u və yadur. Lakin o öləndə insanlar etiqad etdilər ki, o fayda verə bilir və zərər verə bilir. Fəbənəv ələ qabrihi və onun qəbri üzərində tikli tikdilər. Və sufiyyətü təxəzuhu imamən lilmütəsəvvüsə. Əshəbi tariqətin yüsəmmunəhul qadiriyyə. Və sufilər onu sufilərə imam seçdilər. Təriqətə, sufi təriqətlərindən birinə və ona ad verdilər qadiriyyə. Yəni, Abdülqadir el-Ceylaninin adı ilə bağlı Abdülqadir sözündən qadiriyyə təriqəti dedilər. Və huva bəri'un minhum rəhiməhullah. Lakin o onlardan uzaqdır, təmizdir. Allah ona rəhmət eləsin. Fə huva ma'rufun bis-salah vəl-istiqaməti vəl-ilmi vəl-tuqa. O, öz salihliyi ilə, istiqaməti ilə, yəni düz yolda olmağı ilə, elmi ilə və təqvası ilə marufdur, tanınandır. Kənə min əkəbər əshəbi məzhəbil İmam Əhməd. İmam Əhmədin məzhəbinin böyüklərindən idi. Və ləhu fihi müəllifun marufun ismuhu Əl-Ğuniyyə. Və bu məzhəbdə onun tanınmış bir kitabı var. O kitabın da adı Ğuniyyədir. Sonra şeyx deyir ki, və Zeyd ibnül Xattab sahabiyyun cəlil. Zeyd ibnül Xattab böyük sahabidir. Və huva axu Umar ibnül Xattab. Və o, Umar ibnül Xattabın radiyallahu anhu qardaşıdır. Və qutilə fil yəmamə və qubirə fiyhə. Və deyir ki, Yəmamədə bu bölgə adıdır, yer adıdır. Orada öldürülüb və orada dəfn olunub. Və kənə əleyhi qubbə və onun qəbrinin üzərində qubbə var idi. Fələmə cəə şeyxu Muhammed rəhiməhullah hədəmə həzəyil qubbə və ləm tuqam iləl ən və alhamdülillah və lən təqumə inşaallah. Və deyir ki, Şeyx Muhammed, Allah ona rəhmət eləsin, gələndə həmən o qübbəni götürdü və indiyəcən də o, yəni, yoxdur, yerinə qaytarılmayıb və Allaha həmd olsun və inşallah da bundan sonra da o olmayacaq. Və Zübeyr ibnül Əvvam radiyallahu anhu Xəvariyyü Rasulillahi sallallahu aleyhi və səlləm. Zübeyr ibnül Əvvam da Allah Rasulunun sallallahu aleyhi və səlləm həvarisidir. Yəni, sahabəsidir, sahabələrindən biridir və hədisdə gəlir ki, Allah Taala onu, Peyğəmbər sallallahu aleyhi və səlləm onu həvarisi adlandırıb. Və həvləl əvliyə və səhabətü yəbuduhumul quburiyyun. Və deyir ki, bu övliyalar və sahabələr, quburilər bunlara ibadət edirlər. Və ləkinnəhum ləm yəktəfu bi ibadətihim. Lakin onlar, quburilər, bu övliyalara ibadət etməklə kifayətlənməyiblər. Bəl əbədü təvağit vəl kəfərətə vəl mərədə minə səhərəti vəl kəhənə. Həmçinin onlar sehirbazlardan, gələcəkdən xəbər verənlərdən olan bəzi tağutlara və kafirlərə ibadət ediblər.
والإباحيين والحلوليين həmçinin yəni sehrbazlardan gələcəkdən xəbər verənlərdən həmçinin ibahilərdən ibahilər də batinləri deyilir çünki batinlərin və çox güman ki Şeyx Fovzan burada onları nəzərdə tutur batinlər yəni hansı ki İslamın və Quranın zahirini yox batinin olduğunu iddia edirlər və o batinini yalnız onların bildiyini iddia edirlər və necə ki onlar barədə alimlər deyirlər ki onların əslində onlar içərdə zındıqdılar və kafirdilər və onların dini küfürdən başqa bir şey deyil və bu batinlilərdən də bəziləri olub ki xürrəmilər babəkilər onlara ibahiyyun deyiblər o da niyə görə bilirsiniz ki çox murdar bir əməlləri olduğuna görə onlar yəni bəzi günlərdə yığışardılar, toplanardılar, işıqları söndürərdilər və qadınlar kişilərlə yəni əlaqəyə keçərdilər və bilinmədən ki kim kimin məhrəmidir, kim kimin halalıdır və s. və ona görə də bunlara ibahiyyun deyilib, ibah eləyən, yəni halallaşdıran, yəni başqalarının ailələrini və öz ailələrinə də başqalarına və həmçinin də məhrəmlərini özlərinə müəyyən vaxtlarda, günlərdə halal, ibah, mübah edənlər. Ona görə bu adı onlara verilib və çox güman ki, burada Şeyx Fovzan onları nəzərdə tutur. Və həlüliyin, həmçinin hülulilərdən, hülulilər də ki, o kəslərdir ki, iddia edirlər ki, Allah insanda, məxluqlarda həll olunub və bu da küfrün özüdür. Və onlar xaliqlə məxluq deyilən bir şey fərqləndirmirlər. Necə ki, biz bu barədə əvvəlki dərslərdə danışmışıq ittihadlər və hululilər. Yəni, ittihad nə deməkdir? İddia edirlər ki, Allah və yaratdığı eyni şeydir. Və hululilər də deyirlər ki, Allah yaratdığında həll olub. Və nəysə, yəni bunlar barədə bəyan, bunların izahı uzundur, amma qısa olaraq mənasını bilsəz kifayətdir. Və şeyx deyir ki, yəni bu quburilər, qəbrə ibadət edənlər təkcə salih insanlara, səhabələrə və peyğəmbərə ibadətlə kifayətlənməyib, həmçinin bəzi tağutlara və kafirlərə ibadət edirlər, hansı ki bunlar sehirbazlar, kahinlər, ibahilər, hululilər və s. Əlləzinə yəqulunə mən tərəkəl əvamirə və nəvahiyyə fəhvə müqarrabun min Allah və hansılar ki bu tağutlar deyirlər ki, kim əmrləri və qadağaları tərk edərsə, yəni Allahın əmrlərini və qadağalarını tərk edərsə, o Allaha yaxınlaşmışdır. Allaha yaxın kəsdi. Və leysə bi həcətin lil əvamiri və nəvahi. Və deyirlər ki, əmrlərə və qadağalara ehtiyac yoxdur. Və innəmə hiyə lil əvami fəqat. Və deyirlər ki, onlar, əmrlər və qadağalar yalnız avamlar üçündür, yalnız ümumi elmsiz kütlə üçündür. Əmmə huva fəvasalə ilə Allahi və lə yəhtəc ilə şey. Lakin özləri barədə isə deyirlər ki, və bu da çox, yəni, batinlərə aiddir, o özləri barədə deyirlər ki, özləri Allaha çatıblar və bu şeylərə ehtiyacları yoxdur. Və sonra deyir ki, Və Şəmsən və İdris və Yusuf. Bu üç kəs, hansı ki tağutlardan onları qeyd edir Şeyx Məhəmməd. Həuləy təvağitu kənu fir-riyad qablə zuhuri dəvəti şeyx. Deyir, bu üçü şeyxin dəvətinin zahir olmasından əvvəl, yəni şeyx dəvətə başlamamışdan əvvəl riyadda olan tağutlardır. Fələmə cəə şeyx və qamə bil cihədi fi səbilillah. Və istəvləl muslimun ələl-riyad əzəlu həzihil vətəniyyəti minhə və min qeyrihə və alhamdülillah.
Və deyir ki, o zaman ki, şeyx gəldi, şeyx Məhəmməd gəldi və Allah yolunda cihada başladı və riyada hakim oldular. Onda bu bütləri və başqalarını götürdülər, aradan götürdülər və elhamdülillah. Və bununla da bu kiçik və faydalı risalənin sonuna çatdıq və Allahdan istəyirəm ki, Allah Taala bizi bununla və digər oxuduqlarımızdan faydalanlardan eləsin və Allah Taala bizi öz haqq yolunda sabit olanlardan etsin və bizi haqq yolunda müsəlman olaraq bu dünyadan canımızı alsın və Allahdan istəyirəm ki, Allah Taala bizim günahlarımızı bağışlasın və bizə rəhm eləsin və bizə öz dinini öyrətsin. Vallahu ələm və sallallahu alə nəbiyyinə Muhammed və elhamdülillahi rabbil aləmin.